Herkese salam, kanalıma hoş gelmişsiniz. Şairi Nazilə Səfərli sosial media hesabında yeni video paylaşıb. Şairə oğlunun toyuna hazırlıqlar görür və gəlin üçün hazırladığı xonçalar hər kəsin dilinə dəstan olub. Sözü gedən foto və videoları sizlərə təqdim edirəm. Fərid usta bugün Kamran ustanın yoxluğunu bilib, Kamran hardadır sözünü dedizdirməmək üçün görünəcə süfrə açıb. Sənət sərgiləyib. Fərid, gəl. Çox sağ ol. Sənə təşəkkür edirəm. Nəyə görə bilirsən? Sən Kamran kimi əjdahanın qabağına, bab belə, mozalan daşı qoymuş. Xidmətkarları var, ha, bunlar. Onlar kimin restoranında işləsə, stolda adam başı 200 manat olar. Amma burada haramçılıq olmadığı üçün hər şey ekskluziv hazırlanır və ən uyğun qiymətə. Elçəçiyə dəvətlisiniz. Teşekkürler. Çok sağ olun.